Çox zaman sosial mediada ən çox rüşvət hallarının işıqlandırılması faktı yol polisləri ilə bağlı olur. Belə ki, yol polislərinin qanunsuz özbaşınalıqlarını onlara heç cürə ispatlaya bilməyən sürücülər məcburiyyətdən maşınlarına video rekistrator yerləşdirirlər və yol boyu getdikləri hər yeri video lentə alırlar. Bəzən onları müxtəlif bəhanələrlə cərimələməyə çalışan yol polisləri isə kameranın onları çəkməsindən ciddi narahat olurlar. İndi izləyəcəyiniz video kadrlarda isə sürücü onu qanunsuz cərimələmək istəyən polisə etiraz etdiyi üçün yol polisinin onu hədələyərək vurmasını əks etdirən görüntülər yer alıb. Hətta polis etik qaydaları pozmaqdan da çəkinməyib söyüş söyüb. İstifadə edir. İmişli rayon sakini, sürücü Təmkin Şahpələngov iddia edir ki, qayda pozmadığı halda polis onu saxlayıb. Bütün sənədləri yerində olsa da, nəqliyyat vasitəsinin sənədi üzərində olmayıb. Daha sonra yol polisi xidməti əməkdaşı ilə sürücü arasında mübahisə yaranıb və polis Şahpələngovun gözünə yumruqla zərbə indirib. Nəticədə vətəndaşın sağ gözünə qan sızıb və görməsində problem yaranıb. Sosial mediada bu tip videolara çox rast gəlmək mümkündür. Hətta rüşvətin alınmasına dair ciddi görüntüləri yayılan yol polisi işçilərinə isə gözün üstə qaşın var deyən yoxdur. Elə bu videodakı kimi. Kadrlardan da tam aydın görünür ki, yol polisi bütün maşınları saxlayır, hər kəsdən pul alır və cibinə qoyur. Bu video yayıldıqdan sonra isə baş yol polisi idarəsindən heç bir rəsmi açıqlama almaq mümkün olmamışdı. Sizin də yol polisinin hansısa qanunsuz əməli qarşınıza çıxsa, məhkəməyə müraciət edə bilərsiniz. İndi sizə təqdim edəcəyimiz kadrlarda məhkəmədə qalib gəlmiş bir vətəndaşın polisə əsl vicdan dərsi keçməsinin şahidi olacaqsınız. Maraqlıdır. Niyə şər atıb saxlayırdınız? Kişi dörsüz. Kişi dörsən, mən niyə şər atırdım? Mən niyə şər atırdım? Mən niyə şər atırdım? Mən sən kimi oğlan döyürəm, ay kişi, Azərbaycanlı döyürəm, cavan oğlanam de məndə, məndə balam var de sən kimi, mən niyə şər atıb tutdurmaq istəyirsən? Məhkəmə sən şərini sübut elədi. Ay kişi, mən niyə şər atmaq istəyirsən? Bari, əli, kim atırdı? Kim atırdı? Mən barəmdə niyə yalanlar inzibati cərimə yazmışdınız? Ay kişi, açıqla, zəhmət olmasa açıqla. Ortaya belə bir sual çıxır. Bəs yol polisi sizdən rüşvət istəsə, nə etməli? Kanal 13 olaraq onu qeyd edək ki, əgər sizdən rüşvət istənilərsə, dərhal Daxili İşlər Nazirliyinin Operativ 102 xidmətinə zəng edərək başınıza gələn özbaşınalığı, sizdən tələb olunan rüşvət faktını detalları ilə birgə danışırsınız. Digər orqanlarda olduğu kimi, sizə bir neçə üç gün ərzində deyil, dərhal, həmin gün bir polis müstəntiqini yönləndirirlər. Əgər bu kifayət etməzsə və sizin başınıza gələn hadisədə haqqınız bərqərar olunmazsa, sizdən rüşvət istəyən şəxs haqqında Korrupsiyaya qarşı Baş Mübarizə İdarəsi ilə əlaqə saxlayıb onları məlumatlandırırsınız. Sözgedən qurumla əlaqə vasitələri ekranda gördüyünüz kimidir. Əgər yenə də şikayətiniz cavabsız qalarsa, bu zaman biz Kanal 13 olaraq haqqı tapdanmış hər bir vətəndaşın yanındayıq və şikayətinizi işıqlandırmağa hazırıq. Bizimlə əlaqə vasitəsi isə ekranda gördüyünüz kimidir.